Səbail'de bıçaqlanma baş verib. Azyaşlı qohumunun məktəbdən gələrkən təhləndiyinə göz yuma bilməyən 22 yaşlı Yasamal rayon sakini Hacıbaba Hənifəyev 24 yaşlı Tural Abdulzadəni bıçaqlayıb. Mənim atanamışam, bizim tanımışam. Ondan qabaq davamız olub. Vurmuşam o. Son zəng eləyib ki, söhbət edib. Gəlmişəm üstəmə təşkil. Dava şübhəsi. Uşağı götürüb onun əlindən sumkan aldı əsəkdən vurub. Burada geldi, ben gittim buraya. Uşağını sorumsun. Sen benim onu başarım vurmağı. İçine vurdum, çok vurmadım. Çıktım, gittim geldim. Hadisə saat 18 radələrində rayonun Yusif İbrahimbəyov küçəsində yerləşən 7 saylı yaşayış binasının qarşısında qeyd alınıb. Keçirilən istintak tədbirləri zamanı Hacıbaba Hənifəyev baş verən hadisədə şübhəli şəxs qismində saxlanılaraq istintaka təqdim olunub. Hənifəyev Hacıbaba böyük ağa oğlu qəsdən Abdulzadə Tural Şahin oğluna bıçaqla zərbə vuraraq sağlamlığına ağır bədən xəsarəti yetirmişdir. Faktla bağlı tərəfimizdən Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 126.1-ci maddəsi ilə cinayət işi başlanılaraq Hənifəyev Hacıbaba böyük ağa oğlu şübhəli şəxs qismində tutulmuşdur. Faktla bağlı istintak tədbirləri davam etdirilir. İstintaka ilkin ifadəsi zamanı o baş verənləri səmimi etiraf edib, bildirib ki, mübahisəyə Tural'ın Hacıbabanın yaxın qohumu olan 9 yaşlı uşağı vuraraq məktəb çantasını əlindən alınması səbəb olub. Elə bu hadisə də onlar arasında soyuq münasibət yaradıb. Bir dəfə görüşüb bu məsələyə aydınlıq gətirsələr də bu da fayda verməyib. Tural və onun yaxın dostları yenidən Hacıbabaya zəng açaraq aralarındakı soyuq münasibəti dostcasına həll etməyə çağırıblar. Bununla belə onlara inanmayan Hacıbaba görüşə bıçaqla hazırlıqlı gəlib. Söhbət əsnasında onlar arasında yenidən mübahisə yaranıb. Bu zaman təhləndiyini görən Hacıbaba da öz dediyinə görə müdafiə məqsədi ilə bıçaq əl atmalı olub. İçinə vurdum, çox vurmadım. Çıxdım, qayıtdım, gəldim. Sonra mənə zəng gəlib, ki, gələcəm. Gedmişəm, gedir. Üç səhərisi şübsün. Bir mənə helibantısına gələcəm, oturaq söhbət edir, yolunu qayıtdım, yaxşı gələrim. Ən maraqlısı da odur ki, Hacıbaba törətdiyi əməldən heç də peşman deyil. Peşmansan o mənə? Yox. Yox? Hə, belə. Belə olmadı mənə. Bir de olsa bir de var. Faktla bağlı Səbail rayon polis idarəsində cinayət işi açılıb, onun ətrafında istintak tədbirləri davam etdirilir.